Qol güləşi üzrə Avropa çempionatı milli komandamızın uğurlu çıxışı ilə əlamətdar olub. Bulqaristanda keçirilən yarışda komandamız ikisi qızıl olmaqla 12 medal qazanıb. Bulqaristanın paytaxtı Sofiyada keçirilən Avropa çempionatında 36 ölkədən 700-ə yaxın qol güləşçisi iştirak edib. Milli komandamız yarışa Avropa Armrestling Federasiyasının vitse-prezidenti və Azərbaycan Qol Güləşi Federasiyasının prezidenti Cəsarət Əhmədovun rəhbərliyi altında 13 idmançı ilə yollanıb. Çempionatın startından əvvəl, 2 ay əvvəl dünyasını dəyişən dünya və Avropa çempionu Minabəddin Qurbanovun xatirəsi 1 dəqiqəlik sükutla yad edilib. Nəticələrə gəlincə komandamızın üzvlərindən təkcə Rahib Balakişiyev 3 medal qazanıb. Yeniyetmələrin yarışında Avropa üçüncüsü olan Balakişiyev əlilləri mübarizəsində bürünc və qızıl medallara sahib çıxıb. Daha bir qızıl medalı isə master kateqoriyasında çıxış edən Elsevər Xasiyev əldə edib. Elsevərlə Rahibin Avropa çempionluqları ilə yanaşı qol güləşçilərimizdən Ramazan Rüstəmov, Elvin Salihli, Orxan İsayev, Təmkin Həsənov və Azər Məhərəmov gümüş medala layiq görülüb. Milli komandamızın üzvlərindən üçü isə Ermənistan idmançıları üzərində qələbə qazanıb. Hər idmançının arzusu olduğu kimi ölkəsinin bayrağını qalxızmaq. Bugünkü gündə biz bayrağımızı qalxırdıq, amma ən böyük arzumuz oldu ki, Qarabağımızda bayrağımızı qalxırdıq. İnşallah. İnşallah. Allahın köməkliyi ilə Qarabağda bayrağımızı qalxırdıq. Cınıb üzünə taxarıq. İnşallah. İskəndər Mustafayev və Zülfü Quliyev də ölkəmizi layiqincə təmsil edərək bürünc medal qazanıblar. Bütün dünyada idman sülh, əmin-amanlıq, qardaşlıq, vətənpərvərlik simvoludur. Vətənpərvərlik insana sonradan verilmir. Həqiqətən də insan doğulanda Allah Taala bu vətənpərvərliyi insana bir hədiyyə olaraq bəxş edir. Bugünkü gündə mən sevinirəm ki, Azərbaycan Qol Güləşi Federasiyası hər zaman vətənpərvərdir, ölkəsini xaricdə hər zaman ləyaqətlə təmsil edir, vətənini hər zaman ləyaqətlə təmsil edir. Azərbaycan Qol Güləşi Federasiyasını sevən insanların sayı gör nə qədərdir ki, bizi gör gecənin bu vaxtı sevərək bizləri qarşılayırlar. Avropa çempionatında 2 qızıl, 6 gümüş, 4 bürünc olmaqla ümumilikdə 12 medal qazanan yığmamız komanda hesabında 36 ölkə arasında 6-cı olub.